Salam, hörmətli seyircilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində endirimli şəkildə sizlərə bir gözəl bir böyük üç otaqlı mənzil təqdim edirəm. Mənzilimiz Qurtuluşda gözəl komplekslərin birində 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bayrama özəl olaraq endirim olunubdur. 6000 endirim olunub. Evin ümumi yaşayış sahəsi 114 kvadrat, 106 min manata düşüb. Real müştərilərə yenə endirim olunacaq. Hörmətli izləyicilərimiz, qanuni 3 otaq. Gördüyünüz bu sahə hardasa 45 kvadrata yaxın salon hissəmizdir. Əlavə bir otaq da buradan çıxartmaq olar, hörmətli izləyicilərimiz. Evimiz tam əşyasız satılır. Bəzi əşyalar qiymətə daxil qala bilər. Bax burada gözəl, bax həm salonumuz, təmiri gözəl təmirdir. Bax bura evin giriş hissəsi. Görürsünüz, koridorumuz da çox geniş formadadır. 114 min manatdan 106 min manata düşüb. 114 kvadratdır, sənədləri qaydasındadır. Yaşayışlı ev olub, hal-hazırda yaşayışsızdır. 3 otaq, qanuni 3 otaq mənzildir. Bax bu böyük, hardasa 4-ün 5-ə qanuni yataq otağımız böyük formada. Bax görürsüz, çox böyük qabarit mebel də var. Mərkəzi isti sistemi var yaşayış kompleksində. Suyu, işığı qaydasındadır. Qazı, sayğaclar quraşdırılıb. Yaxın günlərdə təminatı gözlənilir. Giriş isə çox böyük şəkildə. Bu da bir yataq otağımız. Mənzilimizdə iki balkon var, hörmətli izləyicilərimiz. Bax görürsünüz. Bax burada qəşəng bu otağımızda uşaq yataq otağı, buradan da balkona çıxışımız var, hörmətli izləyicilərimiz. Ariston var. Təmir gözəl təmirdir, döşəmə palıd şam ağacından. Bu isə evin mətbəx hissəsi, mətbəx mebeli qiymətə daxil qalacaq. 106 minə endirilib, 106 min manatdan satılır. Qanuni 3 otaq 114 kvadrat, hörmətli izləyicilərimiz. Hardasa belə evləri padmayak heç burada 1150 manatdan tapmaq olmur, amma bu isə kvadrata hazır yaşayışlı, təmirli, gözəl ev 106 kvadrat 1000 manatdan aşağı düşür. Hardasa 900 manata, 950 manata düşür, təmirli vəziyyətdir. Çox gözəl variantdır, yararlanmaq lazımdır. Bu isə sanitar qovşaq hissəmiz, hörmətli izləyicilərimiz. Bax burada düzəldirmə duş kabini də var. Bax bu döşəmə yerdən isitmə aksesuarlar mövcuddur. Bu isə qəşəng duş kabini hissəmiz. Görürsüz, çox gözəl formada təmir və inşa bölgü olunubdur evimizdə. Giriş şkafdır, qiymətə daxil qalacaq. Bax burada qapı, qəşəng seyf qapı. Giriş isə çox böyük, həddindən artıq çox böyük formadadır. Yenə xatırladıram, Qurtuluş 93 yaşayış kompleksində yerləşir. 6 mərtəbəli binanın 5-ci mərtəbəsi 114 kvadrat mənzilimiz 114 min manatdan 106 min manata endirilib, 8 min manat endirim olunub. Real müştərilərə cüzi endirim olunacaq. Sənədləri qaydasındadır. 3 otaq qanuni şəkildə olan mənzilimiz. Buyurun, hörmətli izləyicilərim, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.